Azərbaycanın qlobal qaz atılmalarındakı payı nə qədərdir? Cəmi 0,1%. Bəs major resursları Azərbaycanın neft ölkəsi adlandıraraq COP29-u keçirməyə haqqımızın olmadığını deyən Amerika Birləşmiş Ştatlarının payı nə qədərdir? 86 milyon ton. Və bu göstəriciyə görə də Birləşmiş Ştatlar dünyada birinci yerdədir. Yaxud başqa bir fakt. Amerika Birləşmiş Ştatlarının karbon emissiyası ümumdünya göstəricisinin 14,4%-nə bərabər olduğu halda Avropa İttifaqı üçün bu rəqəm 4,9% təşkil edir. Eləcə də başqa bir misal. COP29-da təmsil olunmayan Norveçin neft-qaz sənayesinin ölkə ümumdaxili məhsulundakı payı 20%-dən çox. İxracda isə təxminən 50%-ə bərabərdir. Üstəlik, bir neçə il əvvəl Norveç Barents dənizində qazma işləri üçün daha 125 sahənin açılmasına start verdi. Bundan əlavə, hörmətli eko-aktivistlərin yəqin ki, Norveçdə balina ovlarından da kifayət qədər xəbərləri var. Bir sözlə, COP29 fonunda Azərbaycanı günahlandırmaq üçün yarışa çıxan Qərbin yalan xəbər mediası, dırnaqarası müstəqil qeyri-hökumət təşkilatları və bəzi siyasətçiləri əvvəlcə dönüb özlərinə baxsalar çox yaxşı olar. O ki, qaldı neft və qaz resurslarına, əvvəla bugün təbii resurslardan əldə olunan gəlirin böyük hissəsi məhz Qərbin dəstəyi ilə Qarabağı işğal edən və 30 il ərzində onun yerüstü, yeraltı sərvətlərini darmadağın edən, elə məhz yenə də Qərb şirkətlərinin iştirakı ilə Ermənistanın vandallığının, erməni terrorunun aradan qaldırılmasına yönəlib. Bu işə isə nə qədər vəsait ayrılıb, o da yaxşı məlumdur. Yalnız 2024-cü ildə bu rəqəm 4,8 milyard manatdan çox olub. Gələn il daha 4 milyard manat vəsait ayrılacaq. Bugün neft və qazdan əldə olunan vəsait əhalinin sosial rifahına, işsizliyin aradan qaldırılmasına, dövlətin iqtisadi, hərbi gücünün daha da artırılmasına sərf olunur. Və Azərbaycan bütün bunları tək başına edir. O Ermənistandır ki, biri onun iqtisadiyyatını düşünür və gücləndirir, biri onun hərbi imkanlarını düşünür və durmadan artırır, biri siyasi və ideoloji tərəflərini işləyib hazırlayır. Amerika Birləşmiş Ştatları, Fransa, USAID və Avropa Sülh Fondu bütün bunlar üçün haylara milyardlarla dollar vəsait ayırır. Bu da ona görə yox ki, Ermənistan bizdən fərasətlidir. Yox, əsla. Sadəcə, biz dilənməyi bacarmırıq. Tanrının bəxş etdiyi nemətlərə şükür edirik. Öz çörəyimizi yeyir, öz suyumuzu içirik.